Mən Kərim Bəkbərbik, Data Okul Mərkəzində Musiqə, Bəstələş və Sound Design kursu okuçusu olamam. Bu yönəlişə təsəlləyənim səbəb, özüm yaş vaxtımdan qızıqqamam. Ərtizdən qoşqını eşdib, ulanı özün dərəcəsini görüb, yürüb. Özüm şulara xəvəz ətdib, şula deyib oluşdum, özüm xalqlanmam. Özüm qızıqıb, özüm yönəlişim şördə balıqını görüb, bilib. Maqsadlarıma yetiş üçün birinci qadamı qoyub şörə gəldim. Bizə intervallanı, şu proqramların içindəki həmmə instrument sample-larını öyrənibmiz. Bəstələş, intervallanı, keyin bir trekdən ikinci trekə ötüşə ortasında bir ağı şumla bulaz, şumlanı yox ətiş və Həkəzələş, boş vaxtlarım, indi boş vaxtlarım deyərli yox, həmə günəm mənə vaxtım şu qoşuq olub yadır hazır. Boş vaxtlarım alın, deyərli bom edir, şu nərsəyə sərfləb qoyub mən deyərli həmə vaxtım. Müstəqil özüm, ilacı barınca özüm bir aranjirovkanı bitirib. Birinci şu nədə, şu aranjirovki, şu muzikəsini yaratışə xərəkət edib etmə. Kandi yerində kandi simplarını işlətir, şulan ketmə-ketləkini yenib. Qeyrində effekslərini veriş. Bu da xalasa gözləyən maqsadımıza yetəmiz. Əsəmən şu axətcə ürgəngən bilimlərimdən, təcrübəmdən hazır hərcə bir azına bir muzika yaratıb görəmək. Hazır bizə muzikəmizəm təyyar oldu. Bunda 4 dənə instrument işlətdim. Artıqca liçni instrumentlərini işlətmədim. Bunda vokalni effektsini işlətdim. Piano, yanında basını qoşub verdim ağzına, arkafonadan. Kemboçki işlətdim. Şübələn qoşub muzikəmizini ağzına variant işləyib görüşləriz mümkün. Müzikəmizini eşitcəm basanıza bu həli təyyar olmaq avaliyyantlarda azına pəlcə işləb görsətdim bu müzikəni halımın üstündə oturub köp işləş gərək azına avaliyyantını işlətdim şu azına avaliyyantını özəm azı 15-20 minut vaxtım aldı mən halımını dərs davamında və dərsdən taşqar vaxt yenəm toluqlaşdırıb toluq variantını çıxarıb üstündə işimən aldım mən belə kursunu 3 aylıq kursunu bitirib çıxqandan gəyin Xuda xalasa özüm instrumentlərini yığılan studiyanı qurub, xuda xalasa şu show business yıldızları bilən həmkarlıqda işləb, həm özüm həm bir qoşu qaytışa qızıqlama, xuda xalasa şu həmə maqsadlarıma yetişini gözləb qoyubmam, aslanmam şu ərtizlər bilən, show business yıldızları bilən həmkarlıqda işləş, studiya qurub və şu saxan boyunca rövajlanış dəfəyə intilir.